Azərtdə görüm kimə keçidirik. Şafiyə və Səkinə ilə balalar bilir mi? Balalar, niyə də biz balalarımızı unutmalıyıq, unutmayaq? Çünki hər şənbə və bazar günləri adətən biz çalışırıq ki, balalarımızı da yada salaq, ulduzlu uşaqla və yaxud da ki, balalar bilir mi ilə. Elə bizim iki gözəl balamız, Kafiyə və Səkinə, hal-hazırda Bakı Dövlət Universitetinin 4-cü kurs tələbələridir. Bax, onlar da oturdular, düşündülər ki, nə edək ki, balalarımızı ekran qarşısında cəlb edək. Balalar üçün maraqlı məlumatlar ki, bax, siz bunları bilməlisiniz, dəyərli valideynlər, balalarınızı əyləşdirsiniz ekran qarşısına, çünki Kafiyə ilə Səkinə balalar bilir mi diyecek. Salam dostlar, necəsiniz? Bu dəfə yeni məlumatlarla yenə sizin qarşınızdayıq. Yox dostlar, bu dəfə yeni məlumatları siz yox, biz verəcəyik. Hə, balalar, bu dəfə sizə corab kuklalardan və onların hər şey bilmək istəyirəm adlı komandasından danışacağıq. Əgər siz də hər şey bilmək istəyirsinizsə, onda diqqətiniz bizdə olsun. Bir ildir ki, fəaliyyət göstərən könüllü gənclərdən ibarət hər şeyi bilmək istəyirəm komandası uşaqlar üçün maarifləndirici videolar hazırlayırlar. Ən maraqlısı isə odur ki, bu bilgilər balalara corab kuklalar vasitəsilə çatdırılır. Fəsillərdən danışırıqsa, bizim qonaqlarımızdan biri bulud olur, biri günəş olur. Bulud, məsəl üçün, qış, payız fəsillərindən danışırsa, günəş, yaz, yay fəsillərindən danışır. Biz rənglərdən danışırıqsa, qonağımız ağ, qara və rəssam olur. Vətəndən danışırıqsa, qonaqlarımızın biri əsgər və rəssam kimi olur. Hoş gördük siz uşaqlar. Geçən ildə möhkəm soğuklanmışdım. Ona görə görüşünüzə gələ bilmədim. Amma artıq sağalmışam. Gördüyünüz kimi özümü çox sağlam və yorulmaq istəyirəm. Musiqi alətləri efirində musiqiçi müxtəlif musiqi alətlərindən danışdı, onların formalarından danışdı. Çünki uşaqlara maraqlı olan daha çox onların forması, görünüşü, rəngidir və musiqiçi çox bilmişlə birlikdə məhz bunu bu haqda uşaqlara məlumat edir ki, musiqi alətlərini bir-birindən seçə bilirlərmi, səsləri hansı necə səs çıxarır. Məsələn, harmon, akordeon. Hə, mən qalman görmüşəm. Toyda bir dayı qucağına qalmanı qoyub, onu sağa-sola hərəkət etdirə-etdirə açıq bağlayırdı. Düzdür musiqiçi, o qarmondur. Akordeon isə qarmonun bir növüdür. Layihə üzvlərindən olan Gülarə deyir ki, işə mövzu tapmaqla və kukla seçimi ilə başlayırıq. Videoları hazırlanmazdan əvvəl uşaqların fikirləri də öyrənilir. Hər dəfə yeni obrazlarla balacalara yeni məsləhətlər verilir. Ssenarini yazarkən uşaqların psixologiyası da nəzərə alınır. Kuklaların görünüşü də burada əvəzsiz rol oynayır. Ssenarini hazırlayanda çalışırıq ki, uşaqların başa düşəcəyi bir dildə hazırlaya, daha sonra isə uşaqların psixologiyasını nəzərə alırıq. İstifadə olunan kuklaların hazırlanma formalarına gəlincə isə, tutaq ki, rənglər efirində ağ, qara və rəssam idi kuklamız və kuklamızın biri ağ idi və yaxud günəş sarı rənglərdir kuklamız, bulud, göy rəngdə olan kuklamız var və müxtəlif rənglərdə kuklalar var. Bundan əlavə onların görünüşü, saçları, gözləri, baxışları, bütün bunların hamısına diqqət edirik. Aktyorlar səhnədə olduqları müddətdə tamaşaçılarla dialoq qurmağı da unutmurlar. Mövzularımıza uyğun suallar veririk və bu zaman fikir veririk ki, uşaqlar daha çox nəyə diqqət edirlərdir. Məsələn, görürük ki, günəşə maraq daha çoxdur və bundan başa düşürük ki, rənglər onlara daha çox diqqətlərini cəlb edir. Biz əsasən uşaqların dünya görüşünün artırılması, onların yeni məlumatlar əldə etməsinə çalışırıq. Yəni ki, uşaqlar məktəbə gedəndə ən azından bilsinlər ki, bayrağımızın rəngləri hansılardır və Novruz bayramında hansı adət ənənələrimiz var. Bu kreativ komanda bir sıra maarifləndirici yarışmaların da qalibi olub. Bəli, Meşələri Qoruyaq adlı bir video çarxı çəkmişdik, reklam çarxı çəkmişdik və demək, həmin çarxla da VPF için çəkmişdik və foto-video sujet müsabiqəsinin qalibi oldu. Həmin çarxda da məhz meşələrin günəşlə, günəş meşələrin qırılması, orada quş da vardı, günəş də vardı və meşələrin qırılmasının necə insanlara ziyan vurduğunu, insanların həyatına təsir etdiyini göstərirdi.
Musiqiçi obrazı balalara məsləhət verməyi də unutmadı. Mənim adım musiqiçidir. Mən balaca dostlarıma məsləhət görürəm ki, valideynlərinin sözlərinə qulaq assınlar, böyüklərin məsləhətlərinə qulaq assınlar. Bundan əlavə, əgər onlar üçün nə maraqlıdırsa, onu mütləq soruşub öyrənsinlər. Kösa ilə keçəl varsa, deməli Novruz bayramı təbriki də olmalıdır. Dostlar, qarşıdan gələn Novruz bayramınız mübarək. Sizə uğurlu gəlsin. Dərslərinizi oxumağı, bizi izləməyi unutmayın. Unutmayın, dostlar. Xüsusi olaraq hər şey bilmək istəyən balalar üçün Kafiyə Oruc, Səkinə Sofiyeva, Vüsal Həşimov.